regionun baş diplomatları sabah Tehran'a yığışır. Sabah İran'ın paytaxtı Tehran'da Xarici İşlər Nazirlərinin iştirakı ilə 3+3 formatında ikinci görüş keçiriləcək. Xarici İşlər Nazirliyindən verilən məlumatlara görə görüşdə siyasi, iqtisadi, təhlükəsizlik, nəqliyyat, enerji sahələrində regional əməkdaşlıq məsələləri müzakirə ediləcək. Qeyd olunub ki, Azərbaycanla Ermənistan arasında sülh və normallaşma prosesinin hazırki vəziyyəti də danışılacaq. Xatırladaq ki, ilk dəfə 3+3 formatında görüş ötən il Gürcüstanın iştirakı olmadan Moskvada baş tutub. Xarici İşlər Nazirləri arasında keçəcək bu görüş artıq irəliləyə bir atılmış adım ola bilər və eyni zamanda İranın da Rusiyanın da Xarici İşlər Nazirlərinin Tehranda iştirak edəcəyini nəzərə alsaq, bundan qabaq görüşdən qaçan Arvad Mirzayanın Ceyhun Bayramovla elə hər iki qonşu ölkənin iştirakı və yaxud onların təhriki ilə belə deyək, Mirzayanla Bayramov arasında müəyyən orada ən azı ayaq üstə bir söhbətləşmə ola bilər. Bu da əlbəttə ki, bugünkü Azərbaycan və Ermənistan reallığında olduqca vacibdir. 3+3 ilk dəfədir ki, 6 nəfərin iştirakı ilə, Xarici İşlər Nazirlərinin hamısının iştirakı ilə görüşün keçirilməsi gözlənilir. Bu, əlbəttə ki, siyasi təmaslardır və danışıqlar deməkdir.